Neftçala şəhəri və 30-dan artıq kənddə içməli su təminatında yaranmış problemin həlli məqsədi ilə Azərsu Açıq Səhmdar Cəmiyyəti, Fövqəladə Hallar Nazirliyi və Neftçala Rayon İcra Hakimiyyətinin birgə həyata keçirdiyi təxirə salınmaz tədbirlər çərçivəsində əhalinin içməli suyu olan tələbatı alternativ yolla ödənilirdi. Bu məqsədlə Salyan şəhərindən suyun daşınması üçün nəqliyyat vasitələri cəlb edilib, yaşayış məntəqələrində su şənləri quraşdırılıb. Eyni zamanda Prezident İlham Əliyevin xüsusi tapşırığına uyğun olaraq, iyunun əvvəllərində Neftçala şəhərinə etibarlı mənbədən suyun verilməsi məqsədi ilə yeni layihənin icrasına başlanılıb. Layihə Şirvan-Muğan qrup su kəmərindən Neftçala şəhərinə 560 mm diametrli polietilen borularla 40 km uzunluğunda yeni magistralın inşası nəzərdə tutulurdu. Tikintinin ən mürəkkəb hissəsi Kür çayı ilə kəsişmədə aparılıb və bu məqsədlə xüsusi konstruksiyalı asma körpü inşa olunub. Kəmərin tikintisi eyni vaxtda paralel bir neçə nöqtədə apardığından inşaat işləri nəzərdə tutulduğu vaxtdan bir ay əvvəl başa çatdırılmışdır. Kəmər mürəkkəb coğrafi ərazidə həyata keçirilmişdir. Belə ki, 16 nöqtədə magistral və kənd yolları, 18 nöqtədə subarma və drenaj kanalları ilə kəsişir. Kəmərin Kür çayı üzərindən keçirilməsi məqsədi ilə çay üzərində uzunluğu 262 metr olan metal konstruksiyalı asma körpü inşa edilib və kəmər həmin körpü vasitəsilə çəkilmişdir. Kəmər üzərində 25 ədəd təhliyə, 34 vantus, 14 ədəd siirtmə quraşdırılmışdır. Yay aylarında Neftçala rayonunda su ilə bağlı əhalimiz böyük çətinliklər yaşadı. Xüsusilə də dəniz səviyyəsinin yuxarı qalxması ilə əlaqədar dəniz suyunun kürə daxil olması ilə əhalimiz su ilə bağlı böyük problemlər yaşadı. Amma hal-hazırda bu problemlər aradan qaldırılmışdır. Cənab Prezidentimizin tapşırığı ilə əhalimiz gözəl keyfiyyətli su ilə təmin olunmuşdur. Kəmərin istismara verilməsi modul tipli su təmizləyici qurğulara suyun maşınlar vasitəsilə daha yaxın məsafədən çatdırılmasına da imkan yaradıb. Neftçalaları xüsusi olaraq sevindirən əsas məqamlardan biri də artıq Neftçalaya şirin su ehtiyatlarının gəlib çatması olmuşdur. Bizim yerli əhalimiz, bizim xalqımız, xüsusilə fermerlərimiz bu istiqamətdə su ilə təchizat istiqamətində Cənab Prezidentin müşavirədən dərhal sonra verdiyi tapşırıqların vaxtında icrasına görə çox sevinclidir. Gələcəkdə Neftçala şəhərinin Sovet dövründən tikilmiş və istismar müddətini başa vurmuş içməli və tullantı su şəbəkələrinin yenidən qurulması da nəzərdə tutulub.